بسم الله الرحمن الرحيم. جوهر دین، جان ایمان، عین عرفاندر حسین. مظهر حق المبین، دینه نگهباندر حسین. سینه‌سیندا سانجیلیبدیر گرچه اوخلار اوخلارا، باغ کیمی شادابیدیر گل میسلی خنداندر حسین. یرده گرچه غرق اولوب قودال ایچیندا قانینا، گویده بزمی عشق ربیل هیه مهماندر حسین. هم امیر المومنین تک هم ده پیغمبر کیمی تا قیامت قلبلر ملکنده سلطاندر حسین. اند اولا جان زکیه یا متهر روحه کی هم جانا جنات ایدیر هم روحه ریحاندر حسین. اعتنا اتمز یاغش میسلی سمادان یاغسا اوخ بویله کی مشغول ویردو ذکر سبحاندر حسین. دائمن تکرار ایدر سید بو تایسیز مصرعی جوهر دین جان ایمان عین عرفاندر حسین. بسم الله الرحمن الرحيم. سوره صافات آية 99 صفحة 449. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. وقال إني ذاهب إلى ربي سيهديني رب هب لي من الصالحين. رب هب لي من الصالحين. فبشرناه بغلام حليم. فلما بلغ معه السعي قال يا قال يا بني إني أرى في المنام أني
فانظر ماذا ترى. قال يا أبت افعل ما تؤمر. يا ستجدني إن شاء الله من الصابرين. فلم يا إبراهيم قد صدقت الرؤيا، إنا كذلك نجزي المحسنين. إن هذا لهو البلاء المبين. وفديناه بذبح عظيم. إنا كذلك نجزي المحسنين. وفديناه بذبح عظيم وتركنا عليه في الآخرين. سلام على إبراهيم.
كذلك نجزي المحسنين. وفديناه بذبح عظيم وتركنا عليه في الآخرين سلام على إبراهيم. كذلك نجزي المحسنين إنه من عبادنا المؤمنين. الله أكبر. بسم الله الرحمن الرحيم. إنا أعطيناك الكوثر. فصل لربك وانحر. إنا أعطيناك الكوثر فصل لربك وانحر. إن فصل لربك وانحر إن شانئك هو الأبتر. صدق الله العلي العظيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين والعاقبة للتقوى واليقين، ثم الصلاة والسلام على أشرف الأنبياء والمرسلين حبيبنا وحبيب إله العالمين العبد المؤيد والرسول المسدد المحمود الأحمد أبي القاسم المصطفى محمد. صلى الله عليه وعلى آله الطيبين الطاهرين المكرمين، سيما بقية الله في الأرضين، واللعن على أعدائهم أجمعين،
من الآن إلى قيام يوم الدين. صحبت bu yerdədir ki, Əhl-i Beyt əleyhimussalamin məhəbbəti, hubbi, hətta eşqi müsəlmanlar üçün Peyğəmbərimizin ümməti üçün lazım və vacib buyurulub. Və bu məhəbbəti Allah məvəddət kəlməsi ilə buyurur və onun mənası budur ki, bu məhəbbəti həm insan lazımdır ürəyində saxlaya və həm bu məhəbbəti cizlin yox dilinə gətirə və həm də əməldə göstərə. O yerlərdən ki, məhəbbəti əməldə və dildə göstərmək lazımdır. Biri də İmam Hüseyn əleyhissalamın Aşurası, Məhərrəmi, əzadarlığıdır ki, tarix biz üçün aydın surətdə bu mətləbi çatdırıb. Əhl-i Beyt əleyhimussalam bu məsələdə özləri hamıdan qabaqda və biz üçün də öyrədiblər ki, biz bu məsələdə özbaşınalıq olmasın, qanun qayda üzü ilə bir hesab olunmuş proqramlar əsasında bu məsələ qabağa getsin. Mən istəmirəm bəhsidən uzaqlaşam. Amma bir cümlə açıqlama belə olar ki, Aşuradan sonra Hicrətin 61-ci ilində Həzrətin qətlindən, şəhadətindən sonra Peyğəmbərin ümməti Əhl-i Beyti sevər insanlar, möminlər narahat idilər. Çün bir
azim hadise baş vermişti. Ağla gelmeyen işler başa gelmişti. Tesevvüre sığmayan işler emelde gösterilmişti. İnanmırdılar ki böyle bir şey olar, ama gördüler ki oldu. İslam tarihinde çok büyük bir hadise üz vermişti. Aşura meselesi. Müslüman, mümin, peygamberin hakiki ümmeti narahat idiler. Öz narahatçılıkların onlar gösterme istirdiler. Reaksiya istirdiler versinler ki bu mesele böyle olup. Neynesinler bilmirdiler. Danışsınlar, desinler, itiraz etsinler, ağlasınlar, gülsünler, söğüş versinler, səbb eləsinler, təhkir eləsinler, ihanet bilmirdiler neynesinler. Ancaq ki onu bilirdiler ki, nəsə eləməlidirlər. Sakit kalmak mümkün deyildi. Çünkü bu boyda hadisenin beraberinde haber Şam'a getdi, haber Basriye getdi, haber Kufiye getdi, haber Xorasan'a getdi, haber getdi. Bütün dünyada harda Müslüman vardı, harda iman getirenler vardı. Çünkü Peygamberin vaxtından çok keçmemişti ki, 60 il keçmişdi. Hicrətdən 60 il keçmişdi. İslamın da nəşri, tərvici, yayılması hicrətdən başlanmışdı. Məkkədə bir iş olmamışdı. Az zamanda bir iddə müsəlman olmuşdular. Amma onların hər birisine xəbər gedirdi, onlar təəccüb edirdilər. Kim elədi bu işi? Nəyin gücünə? Nəyə görə? Məqsəd nə idi? Çünkü bir yandan da İmam Hüseyn Aleyhisselamın tarixindən 500 il keçsəydi, o bir başka modelde olabilirdi. Ama İmam Hüseyin Aleyhisselam'ı uşaqlığın görenlerden hala yaşayırdılar. Peygamberin kucağında görmüştüler. Peygamber onun dodaqlarını öpmüştü, görmüştüler. Peygamber menberden düşmüştü. Hadisleri var bunların. Hamısının hadisleri burada da var. Kim istese ben sonra verebilirim. Peygamber mənbərdə oturmuşdu, Hüseyin'in 5 yaşı vardı. Daxil oldu məcidə, Həzrət mənbərdən düşdü, birinci pillədə oturdu. 3 pilləli mənbər idi, belə bil bu mənbər. Hüseyin içəri daxil olanda Həzrət düşdü, getdi onu aldı qucağına, gətirdi, yuxarı da çıxmadı. Birinci pillədə oturdu, onu da oturtdu yanında, hami baxırdı, deyirdi, baxın, baxırdılar, ondan sonra əylirdi onun dodaqlarından öpürdü, əylirdi onun sinəsindən öpürdü, əylirdi onun boğazından öpürdü. İndi hədisin sonra oxuyaram, bu gecə sözümüz başqa idi, biz çıxmışıq bəhsidən, indi qaydarıq. Həzrət deyirdi ki, öpəndən sonra deyirdi ki, əyyuhənnas, tanıyın Hüseyin'i, bakın buna, e'rifuhu, tanıyın Hüseyin'i. Defalarla demişti, orada Hüseyin'i tanıttırmağının mənası neydi? Ama mənası vardı. Mənası vardı ki, tanıttırırdı. Sonra o hadisten neler deyir, onlar inşallah kalsın sonra. Yani bak,
Bunu görenler var idi hala. Sahabelerden biri de var idi ki, bunları görmüştüler. Peygamber Hüseyin'i çiğnine alanda, çiğninde gezdirende, Peygamberin namazında secdeye gedende Hüseyin Peygamberin çiğnine çıxırdı. Hazret o cemaati saxlayırdı, birden kalkmırdı ki Hüseyin yıxılmasın yere. Yavaş yavaş kalkırdı secdeden, elinden yapışırdı ki onu koysun yere, Hüseyin yıxılmasın. Soruşurdular, ya Resulallah, mesele beledi, Hazret onlara izah edirdi. Onların hamısı ölmemişti ki, onu görenlerden hala yaşayırdılar. Ona göre de təəccüb götürmüşdü alemi. Bu ne alemdi, bu ne hadisədi, ne için belə oldu? Pis, yaxşı, dost, düşman, hamısı təəccüb edirdiler məsələyə. Ki bu məsələ necə oldu ki baş verdi? İndi ki belə idi və cəmaat da istirdi ki öz içəridə olan mövqeyin göstərsin, bilmirdiler neynəsinlər. Her birisinin aklına bir şey gelirdi. Ona göre de İmam-ı Səccad aleyhisselam, Ümmü Sələmə, Xanım Zeynəb, Ümmül Bənin hadislerde var. Bəzisini bu gece oxuyacağım inşallah bu hadislerin. Bunlar cemaata öğrettiler ki neynəmək lazımdı. Yani azadarlıq ki 1400 ildi gəlib çatıb bura, bu öz başınalıqdır ki hərə öz bildiyin eləyə. Biri deyə xorafatdı, biri deyə fanatik fanatik məsələlərdir bunlar cəmat gedib qarışıb belə şeylərə. Biri fantaziya kimin baxa məsələyə, biri cəmatın öz xüsusi məhəbbəti kimin ona qiymət verə. Bu cürdür idi. Bu İslam'ın öz tərəfindən, Əhl-i Beytin öz tərəfindən, məsum imamların öz tərəfindən formalaşdırıldı və onların göstərişləri ilə əzadarlıq bu formanı özünə aldı. Onların göstərişi ilə oldu. Yoxsa deyəsən ki, məsələn birinin kefi belə istəyirdi, belə elədi. Biri istəyir qırmızı geysin, biri istəyir aşurada qara geysin, biri istəyir məsələn şadlıq, şanlıq qoysun ki, həq batilə piruz olub. Biri ağlasın ki, hərəbi olmaz belə şey. Ona bir müəyyən fikir cəmaatda Əhl-i Beyt özü yaratdı və istədilər ki, məsələ belə geçsin. Mən misal üçün bir neçə dənə hədis oxuyuram. İbrahim İbni Əbi Məhmud İmam Rıza əleyhissəlamdan soruşur. Həzrət danışır. İmam Rıza əleyhissəlam danışıb, gəlir çatır bura. Buyurur ki, İnnə yəvməl Hüseyn, Hüseynin günü, məqsəd aşuradır. Deyir, İnnə yəvməl Hüseyn, əqrəhə cüfunəna, gözlərimizi yarı elədi aşura bizim. Bu gözün üstündə dəri var, ha? Ona deyir, cüfun, ərəb dilində. Deyir, bu dərilər ki bizim gözlərimizin üstündə var, aşura yarı elədi onu. İşarədir buna ki, yəni çox ağlamışıq. Və əsbələ dumu'ana, gözlərimizin yaşın töhdi aşura. Fələ mislil Hüseyn fəlyəbikil bakun. Ağlayanlar Hüseyn kimi insana ağlamalıdırlar. Hüseyn kimin insana ki o şəraitdə Kərbəla hadisəsi, Aşura hadisəsi yarandı, deyir o hadisəyə ağlamaq lazımdır.
فَاِنَّ الْبُكَاءَ يَحُطُّ الزُّنُوبَ الْعِزَامِ Çünkü Aşura gününe ve Hüseyin'in katiline ağlayan insanların kebire günahları tökülür, yağış göğden tökülen kimi. Görürsen özü öğretir ki, yani bele lazımdı. Yani ağlamak lazımdı. Bazıları istiyordu bele diye. Deyirdiler ki, gelin tarçalağ, gelin şanlıq getirdik, gelin yığışaq şirniyat verək. Həq batilə piruz olub, Hüseyn hədəfinə çatıb, Hüseyn qələbə çalıb. Dedi, yox, o cür eləmir. O lazım deyir. O işə qarışmayın. Onun axırı başqa cür olar. Onun axırı Aşuranız adı yaddan çıxadar, Aşura günü olar fəsad günü. Deyir, onu eləməyin o cür. Kanə əbi, İmam Rıza aleyhisselam deyir. Deyir, mənim atam, atası kimidir? Hazreti Musa ibn Cəfər aleyhisselam, Musa-i Kazım da deyirlər, bəli, düzdür. Allah. Kan Ebi salavatullah aleyh iza dekhala şehrul muharrem la yura zahiken. Deyir, atam Musa ibn Cafer'i ben böyle görmüşem. Eley ki muharrem ayı dahil olurdu la yura zahiken. Bir defede olsun gülende görmedim. Ve kanetil ka'abetu Təqlibu aleyh, Kâbe, necə tərcümə eləyim onu, Kâbe. Bəzən insan görərsən, narahat olanda, ya ağlayanda, boğazı tutulara danışa bilməz. Hə? Qəhər. Ona boğzu da deyilir. Boğz deyirlər, boğazın tutdu. Qəhər də, biz də deyirik, qəhər də deyilir, bəli. Kâbe yani o. Ona deyirlər Kâbe. Deyir ve kânetil Kâbetu təqlibu aleyh. Atam Musa ibn Cəfərin həmişə görürdüm ki qəhərlənir. Boğz alır boğazın. Hətta yemzi minhu əşərətu əyyam. Ta məhərrəmdən 10 gün keçənə qədər. Bax. Əza, gülməmək, 10 gün, onlar hamısı hədislərdən çıxıb. Onlar görürsünüz, bu kəlmələr ki var, onların hamısını tarixdə hədislərdən götürüblər onları. Ondan sonra deyir, fəiza, kanə yovmul aşir, elə ki olurdu 10-cu gün, yəni aşura günü, Kan zalikel yom yom musibeti o gün benim atamın musibet günüydi ve huznihi ve bukaihi ve hamide hüznlü günü ve ağlayan günüydi yani hüznolar yani Muharrem'de Aşura'da ağlamak olar hüznolar ve onları görürsü özleri öğretirler Və yəqul, deyir, atam deyib belə deyirdi. Deyirdi, huvəl yom əlləzi qutilə fihil Hüseyn. Ağlaya-ağlaya deyirdi, bugün o gündür ki, Hüseyni öldürüblər. Cəmaat bilsin ki, mən nə üçün ağlayıram. Bugün o gündür ki, Hüseyni öldürüblər. İmam-ı Sadiq aleyhisselam soruşur. Füzeyl adında bir nefer gedib Hazretin yanına. Oturublar, danışırlar. Məhərrəm söhbəti olur. Məclislərin söhbəti olur. İmam-ı Sadiq aleyhisselam soruşur. Bu hədislərin bəzisi çox uzundur.
Mən o bizə lazım olan yerlərin götürmüşəm onları. Deyir ki, İmam Sadiq əleyhissalam mənə buyurdu: "Təclisun və tuhaddisun Məhərrəm, Aşura, Hüseynin əzası, Məhərrəm, Əhl-i Beytin barəsində təclisunə oturursuz, iclas qurursuz, məclisiz olur və tuhaddisun və hədislərdən danışırsınız." Deyir, soruşdu. Fəqalə nəəm, deyir, dedi ki, Füzeyl cavab verdi. Dedi, ağa, bəli, məclislərimiz də olur, söhbət olur orada, hədislərdən söhbət olur. Deyir, onları deyəndən sonra İmam Sadiq əleyhissalam buyurdu: "İnnə tilkəl məcalis uhibbuha." Mən o məclisləri sevirəm. Mən o məclisləri sevirəm. "Fəəhyu əmrəna." Bizim əmrimizi diri saxlayın. Belə lazımdır. "Fərrəhiməllahu mən əhya əmrəna." Allah rəhmət eləsin o insanlara ki, bizim əmrimizi və bu məsələni qoymurlar yaddan çıxa. Diri saxlayırlar bunu. Bax, görürsünüz, təkid eləyir məclislərə, təkid eləyir məclislərin söhbətinə. Yəni, hədislər bunu. Bu hədislər 800 il bundan qabaq çap olub. Bax, bu kitablar ki, mən hədisləri nəql eləyirəm babları. Bəzisi 900 il bundan qabaq çap olub. Bəzisi 1000 il bundan qabaq yazılıb. 1100 il bundan qabaq yazılıb bu hədislər. O kitablarda mərhum Səduq yazıb, mərhum Şeyx Mufid yazıb. Əhli sünnətin səhihlərində bu kitab, bu hədislər orada bəzisi əlbəttə qeyd olub. Lazım olsa mən adreslərini də yazmışam. Adresini deyərəm. Hansı hədis, hansı kitabdadır. Ondan sonra İmam-ı Baqir əleyhissalamdan bir cümlə nəql eləyir. Deyir ki, mənim atam, İmam Sadiq əleyhissalam deyir. Deyir ki, öz evində atam İmam-ı Baqir həmişə məclis qururdu öz evində. Bir var ki, ümumi məclislər, bir var ki, yox, hər kəs öz evində məclis qurur. Və yəmurum fi darihi bil bukai əleyh. İmam-ı Baqir əleyhissalam evində öz ailəsinə əmr eləyirdi, deyirdi ki, bu məclis ki, mən təşkil etmişəm, bu məclis Hüseynin adınadır, ağlamaq lazımdır Hüseynə. Bil buka, buka ağlamağa deyirlər. Və yuqimu fi darihi musibətəhu. İmam-ı Hüseynin müsibətin orada qeyd eləyirdi, bi izharil cəzəi əleyh. Cəzə nə deyirlər? Hay salmaq. Yəni, vay, Hüseynin adını çəkmək, ya Hüseyn, bax, cəzə bulardı. Yəni, özü səbirdən çıxırdı. Cəzə səbirdən çıxmaqdı. Deyir, İmam-ı Baqir əleyhissalam öz ailəsinə məclis qururdu və onlar öz münasibətlərin zahir eləyirdilər. Və yətəlaqunə bil buka, bəzuhum bəza fil buyud. Onlar ağlaya-ağlaya bir-birləri ilə görüşürdülər Aşura günü. Ağlaya-ağlaya. Qızlar, analar, bacılar, oğullar, gəlinlər bir-birləri ilə ağlaya-ağlaya görüşürdülər. Vəli yu'azzi bəzuhum bəza bin musabil Hüseyn əleyhissalam. İmam Hüseyn əleyhissalamın əzasına görə bir-birlərinə təziyyət eləyirdilər. Təziyyət, yəni təsliyyət. Təsliyyət baş sağlığı verməyə deyilir. Təziyyət, təsliyyət eyni mənadədir. Yəni bir-birlərinə baş sağlığı verirdilər, ağlayırdılar. Bəzi hədislərdə var, Həzrət şairlərə danışanda, şairlərlə görüşəndə, ərəbdə ədəbiyyat güclü olubdur.
Kur'an nazil olanda peyğəmbər ayələr ki nazil olurdu. Ərəblər şeirlərin yazırdılar, aparırdılar, Kəbədən astırdılar. Ki yəni necə bizdə şeir gecəsi təşkil eləyirik bizlər? Onların şeir gecəsi belə idi ki, hərə öz yazdığı şeirləri yazırdı. İndi dəridə, nədə yazırdılar, gətirib Kəbədən astırdılar. Ki hər kəs gəlirdi, bir-bir o şeirləri oxuyurdular ki, kimin şeiri güclüdü. Peyğəmbər ayələri gətirib orada göstərirdi. Hər ayəni ki peyğəmbər gətirirdi, onlar gəlib öz şeirlərini götürüb aparırdılar ki, ayənin yanında qalmasın. Çünki yanında olanda, müqayisə olanda görürdülər, ölçülməz miqyasdadır. Bu ədəbiyyatla, o ədəbiyyat ölçülməz miqyasdadır. Ona görə də İmam Sadiq əleyhissalam bəzən şairlərlə danışanda deyir ki, Əbu Harun deyir bunu. Əbu Harun şair idi. O vaxtın şairlərinin biridir. Deyir, getdim İmam Sadiq əleyhissalamın yanına. Həzrət deyir, məni görcəyin. Belədir də, bir şairi adam görəndə deyir ki, şeirlərindən oxu. Deyir, Həzrət mənə dedi ki, şeirlərindən oxu. Deyir, baxdım. Dedi ki, Hüseynin barəsində yazdığın şeirlərdən oxu. Məqsəd Hüseynin barəsindədir. Yoxsa başqa-başqa gülücül, bülbülücül, sümbülücül o başqa məsələdir. Amma bu ki, Hüseynin barəsində şeir yazıbsan, deyir, mənə dedi, oxu. Mən başladım, day Həzrətin huzurudur, biraz ədəblə özümü yaxşı aparım biraz. Həmişəki kimin özüm tək olanda necə oxuyuram da o cür eləmədim. Biraz deyir, hörmət saxladım, ədəblə bir iki beyt oxumuşdum, deyir, Həzrət dedi, la, la, belə yox. Kəma tunşidunə, necə özüz olanda oxuyursuz və kəma torsihi ində qəbreh, onun qəbrinin üstündə gedəndə necə şeir oxuyub ağlayırsınız, öz-özü narahat eləyirsiniz, istirəm o cür oxuyasınız mənim yanımda da. Deyir, Həzrət dedi, o cür yox. Öz-öz necə oxuyursunuz, ağlayırsınız, ya Hüseyn deyirsiniz, va Hüseyn deyirsiniz, istəyirəm ki, o cür oxuyasınız. Ondan sonra Həzrətin bu cümləsin nəql eləyirlər. Ma min əhədin qalə fil Hüseyni şeirən, hər bir insan Hüseynin barəsində şeir yazır. Amma bu şərtlə düz yazan. Bu şərtlə ki, təhqir olmayan, təzim olan şeirdə İmam Hüseyn əleyhissalamın əzəməti yazılan, izzəti yazılan. Fəbəka, şeir yazan özü ağlayır və əbka, şeirinin vasitəsilə kiminsə ağladır. İlla əvcəbəllahu ləhu əl-cənnə və ğəfərə ləhu. Pərvərdigar aləm o insanı bağışlayır, cənnətinə aparır. Çünki Hüseynin məqsədin yazır, çatdırır. Şeir surətində yazır. Görürsünüz, bax, o ki, şeir yazılır, o ki, əzadarlıq olur, onların hamısı hədislərin içindədir. Yəni, öz başınalıq yoxdur. Hərə özündən bir şey götürə. Hər kəs də, hər yerdə öz fikri ilə istəyir bir iş görə, 5-10 günlük olur, sonra görürsən, o qaldı, yaddan çıxdı, xarab oldu. Amma onlar deyən kimi eləyəndə davam eləyir, iş gedir. Bir mətləb də artırım, o da budur ki, bu ki tarixdə İmam Hüseyn əleyhissalama aşurasında, məhərrəmində qara köynək giyilir, qara paltar giyilir, o da onların göstərişi iləndir.
cemaat öz başını eləmir onu. Haşimiler ve Ehl-i Beyt, Haşimi bilirsiniz değil mi? Ehl-i Beyt. Haşimiler ve Ehl-i Beyt özleri bunu öğretipler. Necə? Mən bir nüşteler oxuyuram, hədislərindən keçirəm. Aşuradan sonra, tarixdir bunlar. Aşuradan sonra Haşimi qəbiləsində, yəni İmam Hüseyn ağanın qəbiləsində, yəni Əhl-i Beytin qəbiləsində 5 il onların evindən tüstü qalxmayıb. Tarix belə yazır. 5 il. Yəni ocaq eləməyiblər, yəni yemək pişirməyiblər. İslamda bilirsiniz ki, biz İslamdan uzaq gəzmişik, biraz fərqlidir. Bizim həyatımızdan İslam başqa-başqa şeylərdir. İslamda müstəhəbbidir. Hər bir evdə bir insan dünyasını dəyişsə, müstəhəbbidir ki, 3 gün o evdə heç nə pişirməyələr. O evə qonşular yemək pişirib gətirələr, onlara hörmət eləyələr. Amma bizdə yox. İndi biri öldü, cəmaat evin boşlayır, gəlir oturur bunlar da. Əksinə. Əslində onlar gətirməlidirlər. Bunlar onlara qonaq olmalıdırlar. Amma bizdə görürsünüz, əksinədir. Gəlir oturur ki, bir şey də verməyəndə deyir, hissat vermədi. Hələ bir narahat da olur. O ki, 3 gün elə belə adi cəmaat dünyasını dəyişəndə ölü evindən tüstü qalxmır, 3 gün müstəhəbbidir. Aşuradan sonra Əhl-i Beytin evlərindən 5 il tüstü qalxmayıb. Ta Übeydullah ibn Ziyad dünyasını dəyişib, öldürüblər. Elə ki onu öldürdülər, cəhənnəmə vasil oldu. Übeydullah öləndən sonra yavaş-yavaş evlərdə başladılar yemək pişirmək. Übeydullah nə qədər həyatdaydı deyir, bir Haşiminin evində yemək pişmədi. Heç bir qadın başının tükünə həna qoymadı. Həzrəti Ümmülbənin, xanım Ümmülbənin Əli əleyhissalamın yoldaşıdır. Həzrəti Əbəlfəz və üç qardaşı ilə Ümmülbəninin oğlanlarıdırlar. Ümmülbənin xanım Zeynəb Kərbəladan qayıdandan sonra elə ki xəbər verdilər nə oldu, bildi. Ondan sonra Mədinə məscidində yığışırdılar, ağlaşırdılar. Ümmü Sələmə məclis qurmuşdu, Məscidün Nəbi ki, indi Peyğəmbərin məscidi var Mədinədə, o məsciddə birinci İmam Hüseyn ağanın əzası orada tutulub, Ümmü Sələmənin vasitəsi ilə. Ümmülbənin sonra ki daim məsciddən məclis yığışdı, nə qədər ömrü vardı yazıblar, ömrünün axırına qədər hər gün bəqidə gedib otururdu, oxşuyurdu, şəhidlərə ağlayırdı, hətta cəmaat yığışırdılar, qulaq asırdılar onun oxşamalarına, onun ağlamağına, hətta cəmaat da ağlaşırdılar. Mərvan ibn Həkəm deyir, nəql eləyirlər, deyirlər, o ağlayanların içində gördük, Mərvan da oturub ağlayır. Yəni, Ümmülbəninin
ağlamağı, oxşamağı o qədər ürəkləri yandırırdı ki, Mərvan kimin insan da oturub Ümmülbəninin oxşaması ilə əza saxlayırdı Kərbəla şəhidlərinə. Bir il gecə gündüz, bir il gecə gündüz, üç ildə günüzlərin hamısın ağlaşıblar. Bir il gecə gündüz, Aşuradan sonra Əhl-i Beytin evlərində. Üç ildə gecələr biyaz yatırdılar, günüzlər axşamacan əza saxlayırdılar. Əbu Hüreyrə o məclislərdə iştirak eləyirdi. Tarix yazır, Əbu Hüreyrə o məclislərdəki bunlar ağlaşırdılar, əza saxlayırdılar, otururdu, həm qulaq asırdı, həm ağlayırdı. İmam-ı Səccad əleyhissalamın bir oğlu nəql eləyir bunu. Bilmirəm hansı oğludur, ancaq ki yazırlar İmam-ı Səccad əleyhissalamın oğlu. Deyir ki, Aşuradan sonra Bəni Haşimin xanımları qara paltar giyirdilər, öz də qaranı giyəndə bir cür parça götürürdülər ki, bədəni incissin o parçalardan. Rahat bir var ki, parça yumuşaq olur, bir var ki, yox. Onu yundan toxunmuş parçalar giyirdilər ki, incidirdi bədənlərin. Yayda da, qışda da yazıblar, həm istidə, həm soyuqda o cür qara paltar giyirdilər, xanımlar otururdular, əza saxlayırdılar, İmam-ı Səccad əleyhissalam yemək düzəldirdi bəzən, aparırdı, gətirirdi, onlara verirdi. Onlar ki, ağlaşırdılar, evlərində yemək olmurdu, İmam-ı Səccad əleyhissalam gedirdi başqa yerdən, indi pulla ya hardansa alırdı, çörəkdən, zatdan gətirirdi, ta bunlar nəsə yesinlər, ac qalmasınlar. İmam-ı Səccad Şamidə xütbə oxuyandan sonra elə ki, məşhur xütbəni oxudu, minhal soruşdu İmam-ı Səccad əleyhissalamla. Dedi ki, həzrətə necəsən? Həzrət buyurdu ki, bir adam ki, onun atasın susuz başın kəsələr və ailəsində əsir eləyələr, o necə olar? Ona bu cavabı verəndən sonra dedi, biz Əhl-i Beyt qara giyirik və təzə paltar geymək biz üçün rəvadır bundan sonra. Hüseyndən sonra, Əkbərdən sonra, Əbəlfəzdən sonra, bu vəziyyətdən sonra biz təzə paltar giyək. Ya məsələn, başqa deyir, o day ola bilməz. Bunların hamısı görürsüz, bunların özlərindən bizə öyrədiblər bunları. Bir mətləb də budur ki, əmr eləyirdilər. Həm İmam Sadiq əleyhissalam, o birisi imamlar, hədisləri müxtəlifdir. Mən İmam Sadiq əleyhissalamın hədisini oxuyuram. Deyir ki, İmam Sadiq əleyhissalam dedi, atam məni çağırdı, atası İmam-ı Baqir əleyhissalam olar. Deyir, atam məni çağırdı, ömrünün axırlarında mənə vəsiyyət elədi. Dedi, oğlum, mən sənə vəsiyyət elirəm, mənim malımdan bir məbləğ ayır, avqifli min mali, mənim malımdan bir məbləğ vəxf elə, kim üçün ənnəvadib, onlar ki, məddahdılar. Məddahlara mənim malımdan ayır 10 illiklərin. Ver təndubuni əşərəsinin bimina əyyami mina. Həccidən sonra Ərəfatdan ki, hacılar qayıtdı minaya 10 il
məddahlar minadə atam Hüseynə əzadarlıq eləsinlər, nohəxanlıq eləsinlər, məddahlıq eləsinlər, mənim malımdan ayır, vəxf elə onlara, qoy Hüseynin əzası yaddan çıxmasın. O ki, indi hacılar minadə, əksər xeymələrdə görürsüz, minadə məddahlıq olur, onun kökü var. Yəni, bunların hamısında hədis var, hamısında dəlil var. Peyğəmbər özü buyurur, buyurur, mən əradə ət-təvəssülə iləyyə, hər kəs bizim barəmizdə və ən təkunə ləhu indi yədun, əşfəu ləh biha yəvməl qiyamə, hər kəs istəyir qiyamətin günündə mən ona şəfaət eləyim, fəliyəsil əhlə beyti, mənim əhli beytimin barəsində ehsan eləsin və yudxilə sürurə əleyhim və onları bu vəsilə ilə şad eləsin. Aşurada, məhərrəmdə halva pişirirlər, ehsan verirlər, nə bilim, cürəbəcürə şeylər var, evlərdə pişirirlər. Onların hamısı oradan qalıb ki, bizə orada əmr eləyiblər. Yəni, bu işlərin vasitəsi ilə Aşura yaddan çıxmasın, Məhərrəm yaddan çıxmasın və cəmaat bilsin ki, Məhərrəmdə neynəməlidir. Hərə öz başına bir iş görməsin. Nə mənə əlindən gəlir, deyir. Bəzən görürsən, biri çay verir, biri halva düzəldir verir, biri ehsan eləyir, biri qanım verir, biri nə bil, bax, bunlar hamısı ehsandır, bunlar hamısı yaxşı-yaxşı işlərdir, gözəl işlərdir. Əlbəttə, bəzi qələt işlər də daxil olub bu işin içinə. Biri gedir, öz başın yarır, başın çapır, ondan qan tökür. Ondan heç bir mənfəət yoxdur, nə İslam dünyasına, nə müsəlmanlara, nə İslamın abrısına bir şey. Xüsusilə o yerdə ki, başqaları istəyir ondan pis istifadə eləsinlər. Yo, o lazımdır, o kimi şeylər də keçib bu məsələlərin içinə. Amma deyir, yox, o cür yox, onlar necə deyiblər, onlar necə yol göstəriblər, o cür deyir eləyin, siz onlar böyük ailədir, bir dənə onlara, bir istikan onlara çay ehsan eləyəsən, onu bil ki, onun əvəzinə 100 samavər sizə çay ehsan eləyəcəklər. Fikirləşmə ki, məsələn, mən 1 manat verərəm, batar gedər. 1 manata 1000 dəfə onun əvəzin çıxar İmam Hüseyn ağa. 1000 dəfə onun əvəzin çıxar. Bərəkət verər pərvərdiqarı aləm. Özü ümrədən qəydirdi, İmam Hüseyn ağa özü. Getmişdilər ziyarətə Səd ibn As, Əbdullah ibn Cəfər, bir də Hüseyn ibn Əli, əleyhimussalam. Üçü bunlar ümrədən qəydirdilər. Gəldilər Mədiniyə az qalanda, gördülər ki, hava soyuqdur, yağış yağır, qaranlıqdır, bir yer yoxdur. Bir yan oyana baxırdılar ki, bir yer tapsınlar, getsinlər orada, qonaq qalsınlar. Çünki vəziyyət yaxşı deyildi, gecə yarısıdır, hava xarab olmuşdu, mümkün deyildi ki, bunlar o cür qalsınlar. Axtardılar bir an oyan, gördülər bir yerdən bir balaca işıq gəlir. Gəldilər, yaxınlaşdılar, gördülər, hə, bir dənə evdir. Orada qapını döydülər, bir kişi çıxdı. Salamun aleyküm, qardaş, necəsiz? Deyir, belə, sağlıq, salamatlıq. Kimsiz? Deyir, biz 3 nəfər Mədinəli ömrədən gəlirik. İndi vəziyyət belədir, yağış bir yandan, soyuq bir yandan. Gecə yarısı biz də qalmışıq çöldə, Mədiniyə də hələ çox qalır. Əgər mümkündürsə, bizə imkan varsa, icazə verin, sizə qonaq olaq.
deyir açdı qapını, buyurun, gətirdi içəri. Getdi bir dənə qoyunu var idi, onu da kəsdi, gətirdi, ocaq düzəltdi, bunlara yemək düzəltdi, qulluq elədi. Onun xanımı dedi, yoldaşı, o eviyyəsinin, kişinin. Dedi, bizim bir dənə, iki dənə heyvanımız var, onu da kəsdün, bəs indi balalarımız bunun sütündən istifadə edirdi, bundan. Deyir, yoldaşına dedi ki, mən bunların cəmalında nuraniyyət görürəm, bunlar həccidən gəlirlər, başqa cür ola bilməz. Deyir, bunlara öz ehsanların elədilər, bunlar da istirahat elədilər, gedəndə bir dənə ceyran dərisində, ya elə belə dəridə, ya nədə, ancaq bir dənə adların yazdılar, verdilər. Bir şey tapmadılar, hətta yazır kömürünə, adların yazdılar, üçü də. Üçü də Səid ibn As, adın yazdı Mədinədə, məşhur bir adamdı. Abdullah ibn Cəfər məşhur adamdı, Hüseyn ibn Əli məşhur adamdı. Bunlar da heç soxu tanımırdılar onları. Onlar getdilər, bir gün daydı burada aclarından ölürlər, heç nə yox. Kişi durdu, dedi, gedim mən onları tapım da adlarını yazıb verib, heç olmasa birini taparam, biri mənə bir şey eləyər. Deyir, durdum, gəldim Mədinədə, getdim, soruşdum, Səd ibn Asi, dedilər, hansı Səd ibn Asi deyirsən? Dedi, bilmirəm ki, hansı. Bir nəfərdi, Səd ibn Asi, onun adı, mənə adın yazıb verib. Deyir, mən Mədinədə, hər kəsdən soruşsun, tanıyar məni. Dedilər, o hakimdir, icra başçısı diyor burada. Dedim, mən nə yaxşı. Gəldim, deyir, keçdim, dedim, xəbər verin, deyin ki, filan kəs gəlib. O ki, gəldiz, qonaq qaldız, deyir, əmr elədi, qapılar açıldı, mən keçdim içəri, salam verdim, baxdım, mən tanıdım onu. Dedim, siz də məni tanıyırsınız, dedi, bəli, tanıyıram səni. Dedim ki, mən elə gəldim sizi həm görəm, ziyarət eləyəm, bir də ki, elə vəziyyətim ağır idi. Fikirləşdim ki, elə yenə sizi görsəm yaxşı olar. Deyir, dedi ki, o birsiləri görübsən, dedim, xeyr. Elə mən birinci sizin adınızı soruşdum, göstərdilər. Deyir, 100 dənədən çox qoyun verdi. 100 dənədən çox qoyun verdi, bir məbləğdə pul verdi. Yadımdan çıxıb nə qədər. Neçə dinar pul verdi, aldım. Sağollaşdıq, hörmət elədi, çıxdım. Gəldim, o birisini soruşdum, Abdullah ibn, ondan soruşdum, Abdullah ibn Cəfər dedi, hə, çıx filan yerdə soruşsun, deyəcəklər. Gəldim, soruşdum, getdim, görsətdilər Abdullah ibn Cəfər. Bilirsiniz də Abdullah ibn Cəfər kimdir? Xanım Zeynəbin yoldaşıdır, İmam Hüseyn ağanın əmsi oğludur. Deyir, gəldim, keçdim yanına, salam, kəlam, o məni tanıdı, mən onu tanıdım. O da mənə soruşdu, üzr istəyirəm, İmam Hüseyn ağanı gördüm. Deyir, o məndən soruşdu ki, getdi o birsiləri görübsən, dedim, mən birin görmüşəm. Səd ibn Asi gördüm, mənə qoyunlar verib, dirhəm verib. Deyir, həzrət ondan çox qoyun verdi, bir də çox pul verdi, ondan çox pul verdi. Gəldim üçüncüsünün yanına, o da hel elədi. O da bir bağı var idi, o bağı verdi mənə. O bağda, o bağın adı var. İstəsəz mən o bağın adını baxıb deyərəm sizə. O bağın adı indi də Mədinədə qalır, o kişinin tayfası, nəsli indi də o bağda yaşayırlar. Bağ böyük bir yerdir, balaca bir bağdır. O bir zonanın adıdır, elə həmin yerdə deyir o kişinin nəsli, indi də tarix deyir ki, orada yaşayırlar. Yəni, İmam Hüseyn əleyhissalam, bir insan deyir ki, sən ona bir şey verəsən, onun sonra yadından çıxa. O bizlərdədir. Gedirsən yanına, deyirsən də yadına düşmürsən. Deyir, harada görmüşəm səni, yadıma gəlmir, yadıma düşmür. Amma o həzrət belədir. Pərvərdigar aləmin mərhəməti olub onlara, onlar əhli kəramətdilər və o kəramətin sahibinə hər nə eləsün, min bərabər verməsə, ta inki bilə ki,
onun min beraberim ben vermişim. Allah bizi İmam Hüseyin Ağa'dan ayırmasın inşallah. Amin. Perverdigar-ı alem bizi o ehli beytiden, o kapıdan kenara salmasın inşallah. Amin. Allah bizi İmam Hüseyin Ağa'nın hakiki azadarlarından karar versin inşallah. Amin. Bazı dostlar haber gönderipler, hastaları var, hacetleri var. Allah'tan istirem onların hamısının hastalarına şefa keramet eylesin. Allah onların hamısının hacetlerini reva eylesin inşallah. Amin. Allah ahir mühürremimiz karar vermesin. Amin. Bu mühürremin feyzinden bizi binasib etmesin inşallah. Amin. Onlar ki ihsan elirlər, xidmət elirlər, əzadarlıq elirlər. Allah hamısından əla dərəcədə qəbul eləsin inşallah. Amin. Allah ölənlərimizə rəhmət eləsin inşallah. Amin. Mömin qardaşlar, inşallah məclisimiz davam eləyir. Hörmətli qonaqlarımızdan istifadə edəcəyik. İmam Hüseyn ağanın özünün, yar-ı ənsarinin, Kərbəlada şəhid olanlar, Kərbəlada əsir olanlar, hamısının paç olan ruhları ilə öz ölənlərimizə sələvat deyək.